Azərbaycanın şəxsiyyətinə salam. Şuşa bəyannaməsindən danışacağıq. Şurasındadır ki, məhz bu bəyannamənin 11 səhifəsini hər dəfə oxuduqca çox maraqlı məqamları tapmaq olur. Düzdür, belə baxanda ümumi müddialardır. Amma hər müddianın sətrinin altında nə qədər vacib olan anlar, məqamlar var ki, onların hər birini adi vətəndaş olaraq başa düşməliyik. Çünki bundan sonra həmin o Şuşa bəyannaməsinin həyata keçməsində hər birimizin payı olmalıdır. Hər birimizin. Bu istiqamətdə danışma niyyətimiz var. Azərbaycan Milli İstiqlal Partiyasının sədri Aruzxan Əlizadə bugün Real İnterviyyədə qonağımızdır. Aruzxan, mən hər vaxtınız xeyir, xoş gəlmişsiniz. Hər Belə baxanda Qars müqaviləsindən sonra çox adam deyirdi ki, niyə görə Türkiyə-Azərbaycan arasında müqavilələr imzalanmır, nə vaxta kimi belə olacaq. Amma günlərin bir günü Şuşa bəyannaməsi imzalandı və məhz həmin o bəyannamə faktiki Qars bəyannaməsinin sanki bir növ davamıdır. Təbii olaraq, ilk növbədə təşəkkür edirəm dəvətə görə. Elə Qars müqaviləsindən başlayaq. Qars müqaviləsi 100 il bundan əvvəl Türk dünyasında xüsusi bir müqavilə olaraq imzalanmışdı və Azərbaycanın Naxçıvan bölgəsinin qorunmasına hesablanmış bir müqavilə idi və tam belə doğruluqla demək mümkündür ki, bilirik ki, bu Sovet dönəmində, 70 il işğal altında olduğumuz bir dönəmdə Sovet rejiminin rəhbərliyində ermənilərin təmsilçiliyi ucbatından Azərbaycan torpaqlarının, Azərbaycan tarixi torpaqlarının saxta qərarlarla Ermənistan dövlətinə verilməsinə bağlı bir sıra qərarlar verilib. Deyək, Zəngəzur mahalı, Göyçə mahalı və bir sıra digər ərazilərin konkret olaraq 20 min kvadrat kilometr ərazinin Ermənistana verilməsi faktı ilə rastlaşmışıq. Heç kəs garantiya verə bilməzdi ki, Naxçıvanla da eyni aqibət gözləyə bilərdi. Naxçıvanla da eyni aqibət gözləyə bilərdi. Və Qars müqaviləsi faktiki olaraq Naxçıvanı qorumuş oldu. Azərbaycanın bir parçası olaraq. Və bugün elə imzalanmış Şuşa bəyannaməsində də Qars müqaviləsinə istinad var. Və bu tarixi bir məqamdır. Həqiqətən tarixi məqamdır. Və hər iki dövlət başçısı, Azərbaycan və Türkiyə prezidentləri bəyannamədə Qars müqaviləsini xatırlatmaqla bir daha demək istəyirlər ki, həmin Qars müqaviləsinin prinsiplərinə sadiq qalaraq eyni zamanda Azərbaycanın digər ərazilərinin, bugün suveren Azərbaycanın beynəlxalq hüquqla tanınmış ərazilərinin qorunmasını artıq bütövlükdə Qarabağ daxil olmaqla öz garantiyalarını almış olurlar. Və bu bəyannada təbii ki, Şuşa bəyannaməsinin çox böyük tarixi önəmi var. Və Şuşa bəyannaməsi elə bir dövrdə imzalandı ki, bütövlükdə tam mübarəsiz demək olar ki, bütün dünyanın gözü Şuşaya dikilmişdi həmin gün. Deməli, biz 44 günlük müharibə dönəmində qürurlu anlar yaşadıq və müharibədən sonra da bu qürurumuzu daha da artıraraq gedirik və Şuşa bəyannaməsinin imzalanması ilə bil ki, bu qürurun bir kulminasiya nöqtəsi idi. Çünki bəyannamədən əvvəl həmin günlərdə Türkiyə prezidenti, hörmətli Erdoğan, NATO sammitində iştirak etdi. Onun ardınca Fransa prezidenti ilə görüş oldu, hansının ki, Azərbaycana və Ermənistana münasibəti bəllidir, göz önündədir. Eyni zamanda dünya güclərindən biri olan Amerika Birləşmiş Ştatlarının prezidenti Biden ilə görüşdü və bu görüşdə digər qlobal məsələlərlə yanaşı Qarabağla bağlı məsələlərin də müzakirə olunduğu fakt idi və təbii ki, bundan sonra hörmətli Erdoğan Şuşaya gəlməmişdən əvvəl bir anons vermişdi ki, Şuşaya əli dol gəlirəm və eyni zamanda anons verilmişdi ki, Azərbaycanla hər tərəfli əhatəli bir müqavilənin imzalanması gündəmdədir. Bu mənada bütün dostların da, düşmənlərin də və bütövlükdə dünyanın və bu regionda iqtisadi və siyasi maraqları olan güclərin diqqəti bir mənalı olaraq Şuşaya yönəlmişdi və Azərbaycan və Türkiyə prezidentləri Şuşada bəyannaməni imzalamamışdan əvvəl də bir sıra ciddi mesajlar verdilər və bütövlükdə dünyaya mesaj verildi ki, Azərbaycan öz tarixi torpaqlarını 30 il ərzində işğal altında olan torpaqlarını işğaldan azad edibdir və iki qardaş əl-ələ verərək bunu reallaşdırıbdır və Azərbaycan elə bəyannamədə Türkiyəyə minnətdarlığını da bildirdi mənəvi və siyasi dəstəyinə görə. Eyni zamanda Azərbaycanın bu tarixi torpaqlarını işğaldan azad etməsi məsələsi bir daha vurğulanaraq bəyannamədə bir sıra həlli vacib olan, bir sıra önəmli olan və cəmiyyət tərəfindən uzun illər boyu gözlənilən sahələr üzrə konkret olaraq razılaşmalar öz deməli
məqamını tapmış oldu. Mən diqqətlə baxanda, ələ xüsusda Erdoğan'ın çıxışında biz fədakarıq və Sayın Putin də fədakarlığa hazırdır. Fədakardır daha doğrusu, belədir. Təqrib. Və məndə belə təəssürat yarandı ki, artıq istər Türkiyə öz silahlı qüvvələr nöqtəyi nəzərindən bəlli məsələdir, gücünü göstərib, Azərbaycan bu müharibədə öz gücünü göstərdi və bu hər iki silah, güc regionda iqtisadi siyasi nöqtəyi nəzərdən baş verə biləcək bütün hadisələrin arxasında dayanır və eyni zamanda Rusiyanın da bu mega layihələrə cəlb olunması sanki razılığı da alınıb. Məndə belə təəssürat yarandı, çünki əgər Təbii, Rusiyanın da burada maraqları var və elə əvvəldən də bəyan olunubdur ki, regionda kommunikasiya xətlərinin açılmasında 6 dövlətin adı çəkilir regionda. 6 dövlətin hər birinin özlüyündə marağı var və burada Ermənistanın özünün də marağı var. Çox təəccüblüdür ki, Ermənistan hələ də sona qədər öz iqtisadi və siyasi maraqlarını anlamaq gücündə deyil, belə deyərəm. Bu da ondan irəli gəlir ki, illər ərzində, əsrlər ərzində erməni cəmiyyətini bir xəstə təxəyyüllə silahlandırıbdılar və ondan geri çəkilmək imkanına malik deyillər bir çox hallarda. Təbii ki, Rusiyanın çox ciddi maraqları var kommunikasiya xətlərinin açılmasında. Bu kommunikasiya xətlərinin açılmasında Azərbaycanın və Türkiyənin maraqları təbii olaraq çox yüksəkdir. Çünki xüsusilə də Zəngəzur dəhlizinin açılması ilə Türkiyə ilə Azərbaycan arasında quru əlaqələr bərpa olunur, Naxçıvanla Azərbaycanın əsas hissəsi arasında əlaqələr bərpa olunur və bu yol bütövlükdə Türk dünyasına açılan bir yoldur. Orta Asiyaya, Türk dünyasına, şərqə açılan yoldur və ona görə də təbii ki, biz də Türkiyədə, eləcə də qeyd elədiyiniz kimi Rusiya və onun timsalında Putin də bu kommunikasiya xətlərinin açılmasında maraqlıdır ki, 10 noyabr bəyannaməsində də özünü əksini tapıb həmin kommunikasiya xətlərinin açılması və altında da Rusiya prezidentinin özünün də imzası var. Ən azından hesab edirəm ki, Rusiya prezidenti öz imzasına hörmət edərək və əvvəlcədən də bunu düşünərək də bu xətlərin açılmasında, kommunikasiya xətlərinin genişlənməsində, açılmasında maraqlıdır və Sayın Erdoğan da bunu nəzərə tutaraq, xüsusi olaraq onu vurğulayır. Həmin o bəyannamədə oxuyanda görürük ki, söhbət də hərbi, iqtisadi, siyasi məqamlardan getmir. Eyni zamanda orada informasiya mübadiləsi, mədəni, irsi məqamlar xüsusi diqqəti cəlb edir. Və bu həm də o deməkdir ki, artıq Azərbaycan və Türkiyə sanki vahid bir Türk dünyasının yaranması istiqamətində real addımları atmağa başlayırlar. Bəli, bəyannamədə dövlət və ictimai İctimaiyyətə əhatə edən bütün sahələr üzrə demək olar ki, müddəalar öz əksini tapıbdır. Burada müdafiə məsələsi də var, müdafiə sənayesi məsələsi də var. Burada hər iki dövlətin təhlükəsizlik şuralarının birgə iclaslarının müntəzəm olaraq keçirilməsi ilə bağlı müddəa öz əksini tapıbdır. Müdafiə sənayesi ilə yanaşı eyni zamanda orduların, Azərbaycan və Türk ordusunun birgə təlimləri və birgə olaraq yeni silahlarla təchiz olunması məsələləri öz əksini tapıbdır. Burada media kommunikasiyalarının birgə fəaliyyəti öz əksini tapıbdır. Diaspora fəaliyyəti birlikdə birgə fəaliyyəti öz əksini tapıbdır. Mədəniyyət, incəsənət, sosial sahələrdə idman, gənclər və s. Demək olar ki, cəmiyyətin bütün sahələri üzrə müddəalar öz əksini tapıbdır ki, biz elə bəyannamənin özündə də öz əksini tapıb. Atatürkün sözləri və mərhum Heydər Əliyevin sözləri ötən əsrin əvvəllərində Atatürk Azərbaycanın sevinci, sevincimiz, kədəri, kədərimizdir ifadə etmişdi və bir neçə 30 il bundan əvvəldə mərhum prezident Heydər Əliyev bir millət, iki dövlət konsepsiyasını irəli sürmüşdü ki, bu cəmiyyətin qəbul elədiyi bir konsepsiyadır və uzun illərdir ki, Azərbaycan cəmiyyətində hətta bir millət, bir dövlət modelinə üstünlük verilməsinlə bağlı fikirlər səsləndirilir və faktiki olaraq bu bəyannamə elə belə deyək də hər bir dövlət özünün suverenliyini və özünün müstəqilliyini qorumaq şərti ilə özünün müstəqil siyasət yürütməsini bəyan etməklə yanaşı faktiki olaraq elə bil ki, bir dövlət modelindən çıxış edəcək bundan sonra. Bir çox
sadaladığımız məsələlərlə bağlı ki, bu da faktiki olaraq Azərbaycan cəmiyyətinin sosial sifarişidir. Bu, eyni zamanda Türk dünyasının sosial sifarişidir. Bu, eyni zamanda Türkiyə Respublikasının, Türkiyədə Respublikasında yaşayan toplumun siyasi sifarişidir ki, bu iki dövlət faktiki olaraq bir dövlət modelindən çıxış edərək dünyaya öz mesajını çatdırır və gələcək Türk dünyasının inkişaf etdirilməsi baxımından, Türk xalqlarının kommunikasiyalarının genişləndirilməsi baxımından olduqca əhəmiyyətlidir. Şuşa bəyannaməsinin ardınca növbəti bir bəyanat, söhbət siyasi partiyaların imzaladığı bəyanatdan gedir. Düzü deyim, mənə çox maraqlı gəldi ki, birdən bir 48 siyasi partiya bu bəyanatı imzaladı. İqtidar partiyası, iqtidar yönlü partiya, müxalifət partiyaları da var idi və bu qədər partiyanın birdən-birə bir yerə, vahid bir nöqtəyə gəlib bəyanatı imzalanması yalnız mənim yadıma gəlir 2-ci Qarabağ müharibəsi dövründə baş vermişdi. Bəli. Və ondan sonra 2-ci addım atıldı. Bu, burada hansı məqamlar, elementar bir məqamı göstərdi. Azərbaycan Milli İstiqlal Partiyası hansı məqamları bu Şuşa bəyannaməsində tutdu ki, mütləq imzasının orada olmasını vacib saydı? Mən bir qədər də qabağa getmək istəyirəm. Biz uzun illərdir ki, bilirsiniz ki, Milli İstiqlal Partiyası Azərbaycan, müstəqil Azərbaycanın ilk rəsmi dövlət qeydiyyatından keçmiş siyasi təşkilatıdır və partiya yarandığı gündən belə bir prinsip qarşıya qoyulubdur ki, dövlət və milli maraqlar olan yerdə müxalifətçilik arxa plana keçir və dövlət və milli maraqlar naminə atılacaq bütün addımlarda bütün istənilən siyasi qüvvəni hakimiyyətdə və müxalifətdə olmasının asıl olmayaraq dəstəkləmək prinsipi partiyanın əsas prinsiplərindən biridir. Və biz bu illər ərzində də, xüsusilə də işğal altında olan torpaqlarımızın işğaldan azad olunması istiqamətində dövlətimizin atacağı istənilən addımı hər zaman bəyan eləmiş ki, dəstəkləyəcəyik. Bundan əvvəl də, eləcə də 12 iyul Tovuz hadisələrindən sonra da, bilirsiniz, ilk dəfə olaraq ondan sonra 48-50 partiyanın birgə bəyanatı yayıldı və daha sonra isə artıq 27 sentyabrda Azərbaycan ordusu əks hücuma keçərək o qalibiyyətlə başa çatan 44 günlük müharibənin başlanğıcı günündə də birlikdə partiyaların birgə bəyanatı imzalandı. Amma bir məsələni də deyim, həmin gün bazar günü idi, yadınızdadır, səhər tezdən artıq gecə ilə məlumatlar gəldi ki, cəbhədə vəziyyət gərginləşibdir və biz, mən partiyanın Siyasi Şurasının fövqəladə iclasını çağırdım. Dərhal səhər saat 9-da biz artıq dövlətimizin, ordumuzun yanında olduğumuzla bağlı öz bəyanatımızı səsləndirdik, bildirdik və cəmiyyətə açıqladıq ki, istənilən məsələdə sıravi əskər olaraq, zabit olaraq və Azərbaycanın sıravi vətəndaşı olaraq müharibədə istənilən dəstəyə verməyə hazırıq. Yetər ki, Ali Baş Komanda bu məsələ ilə bağlı əmr veribdir və biz bütövlükdə bu əmrin, bu dövlətimizin arxasındayıq. Sonradan təşəbbüs oldu, bütövlükdə, birlikdə Azərbaycanın həm iqtidarda, iqtidar yönümlü partiyalarının və müxalifətdə olan partiyalarının birgə bu vətən savaşı ilə bağlı dəstək bəyanatı oldu və o bəyanata da təbii olaraq qoşulduq. Müharibə dönəmində də bir neçə dəfə bir sıra məsələlərlə bağlı, xüsusilə də Fransa prezidentinin erməni pərəst mövqeyini pisləyən və digər məsələlərlə bağlı birgə belə bəyanatlar olubdu və sonuncu bəyanat da Şuşa bəyannaməsi ilə bağlıydı ki, bu, bilirsiniz, elə bir məsələdir ki, bu bizim illər uzunu, elə müxalifət camiyasında olanların da illər uzunu arzu xəyal elədiyimiz məsələlərdir. Türkiyə ilə, Türkiyə, qardaş Türkiyə dövləti ilə birgə fəaliyyət göstərmək, birgə çıxış etmək, Azərbaycanın daha da güclənməsi, qüdrətlənməsi, Azərbaycan ordusunun Türkiyə modelində yenidən rekonstruksiya olunması, hansı ki biz bunun nəticəsini gördük, elə yeni nəsil silahlarla silahlanmış Azərbaycan ordusu və yeni taktika, yeni hərbi taktika irəli sürərək bugün bütün dünyanın hərb tarixinə yazılmış bir performans göstərdi və biz torpaqlarımızı işğaldan azad elədi. Və bütövlükdə bu məsələlərlə bağlı və bir çox bizim bəlkə də xəyal etmədiyimiz məsələlərlə bağlı birgə bir bəyannamə imzalanırsa, təbii olaraq müxalifətdə iqtidarda olmağından asılı olmayaraq hər bir siyasi yönümlü təşkilatın bu bəyannaməni imzalamaq bir mənalı olaraq borcudur. Bu bizim vətəndaşlıq borcumuzdur, bu bizim milli borcumuzdur, bu bizim dövlət qarşısında borcumuzdur. Ona görə burada mən hesab edirəm ki, təcrübəli heç bir şey olmamalıdır və başqa cür bu məsələyə yanaşanları da mən açığı ən yumşaq desək başa düşmürəm. Və başa düşməmək nöqtəsində mən gəlib çatmaq istəyirdim. Həqiqətən də imzalamayanlar da oldu və əgər burada milli maraq varsa, necə imzalamamaq olar? Açığı mənə də çatmır o məsələ.
Çünki imzalamayanlar özləri də elə həmin bəyannaməni əslində tərifləyiblər. İllər uzunu onun müddəaları ilə bağlı fikirlər səsləndiriblər. Hətta ittihamlar olubdur ki, bunlar olsa daha yaxşı olar, amma hakimiyyət bunu eləmir. Bugün bu olubdursa və bugün bunu mən yox, geniş anlamda deyirəm. Hə. Müxalifətdə olan bir siyasi qüvvə deyil, hakimiyyətdə olan qüvvə eləyirsə, buna qısqançlıqla yanaşmaq lazım deyil. Çünki bu bütövlükdə dövlətimizin və millətimizin uğurudur. Bu bəyannamədə olan müddəalar illər uzunu bir daha təkrar edirəm. Bizim hər birimizin xəyal etdiyimiz və hər birimizin arzu etdiyimiz, hər birimizin dəfələrlə səsləndirdiyimiz məsələlərin hüquqi anlamda öz əksini tapmasıdır. İki qardaş ölkə prezidenti tərəfindən imzalanıb, artıq hüquqi sənəd olaraq imzalanıb və bunun perspektivləri var qarşıda. Bunun daha genişlənəcəyi gözlənilir ki, elə Sayın Erdoğan da bununla bağlı öz fikirlərini bildirdi. Və bütövlükdə bu bəyannaməyə imza atmamaq, mən hesab edirəm ki, ya qısqançlıqdan irəli gələn məsələdir və yaxud da ki, siyasi uzaqgörənliyin olmamasından irəli gələn məsələdir. Şəxsi prizm ola bilər. Şəxsi prizmadan da ola bilər, olsun bu məsələ. Ona görə, bayaq mən ona görə deyirdim ki, biz əvvəldən bizim konkret olaraq Milli İstiqlal Partiyası mövqeyi bundan ibarət olubdur ki, dövlət və milli maraqlar olan yerdə bütün şəxsi maraqlar, partiya maraqları, siyasi maraqlar və bütün maraqlar arxa plana keçməlidir və öndə dövlət və milli maraqlar olmalıdır. Bundan qalan məsələlər təfərrüatdır artıq. Ona görə bu cür yanaşmaq lazımdır və dövlət ərkanı olmalıdır. Siyasi partiyalarında, siyasi camiyədə olanlarında, müxalifətdə iqtidarda olmasından asılı olmayaraq, hər kəsdə bir dövlət ərkanı olmalıdır ki, dövlətə dəstək verilməlidir ən çətin məqamda və bu bizim ən çətin dövrlərimiz idi. Həm işğal altında olan torpaqlarımız və bu günləri biz axı bütövlükdə, bütün ərazilərimizdə öz suveren hüquqlarımızı bərpa etməmişik. Bizim hələ problemlərimiz qalıbdır. O, Rusiya sülhməramlı adlandırılan Rusiya hərbçilərinin məsuliyyət dairəsində olan ərazilər var. Həmin ərazidə yaşayan separatçılar var, onların revanşist fikirləri var, addımlar atmaqları var, terror və təxribat aktları həyata keçirmək istəkləri var. Bütövlükdə bunun qarşısında və eləcə də dünya gücləri var ki, Azərbaycanın və Türkiyənin bu regionda güclənməsində söz sahibi olmasına maraqlı deyirlər. Biz hələ də problemlərimiz sona qədər həll eləməmişik. Belə bir dönəmdə dövlətə dəstək vermək əvəzinə, dövlətin üzərinə getmək mən hesab edirəm ki, tamamilə yanlış yanaşmadır. Anladım sizi. Minnətdaram Arzuxan mənim. Çox sağ olun. Uğurlar. Təşəkkür edirəm mən də sizə. Çox sağ olun. Çox sağ olun. Azərbaycan Milli İstiqlal Partiyasının sədri Arzuxan Əlizadə real intervyuda qonağımız idi və həqiqətən də bir qayda olaraq biz Şuşa bəyannaməsinə dəstək olan siyasi partiyalar barəsində danışanda bir ağızdan bir söz mütləq birinci deyilir. Milli maraqlar, dövlətçilik. Bəli, hər bir halda biz milli maraq və dövlətçilik prinsipindən çıxış eləməliyik. Ələxsus da ki, indiki məqamlardır. Və Şuşa bəyannaməsinin 11 səhifədir çoxdur və yaxud da ki, kimsə mənə nəsə deyər, onun qulağı asıb, onun barəsində mən nəsə bir fikir yürüdərəm məqamlarını hamısını bir kənara atmaq lazımdır. Vətəndaş olaraq həmin o Şuşa bəyannaməsini oxuyub başa düşmək mütləqdir. Nəzərə almaq lazımdır ki, məhz həmin bəyannamə gələcək 100 ilimizi planlaşdıran və strategiyasını müəyyənləşdirən bir sənəddir ki, hər birimizdə 100 ildə olmasa bir 20, 30, 50 il bu strategiyanın çərçivəsində yaşamalıyıq. Elə ona görə də dövlətçilik və milli maraqlar. Ən vacib məqamlar bax bunlardır. Salamat qalın, əsas odur.